güya Ermənistan rəhbərliyi məscidləri təmir elətdirir. Və əfsuslar olsun ki, bir ölkənin şirkəti bu çirkin əməllərdə onlarla şərik olub, əlbir olub. Əlbəttə ki, yuxarı Gövhər ağa məscidinin təmiri qəbul edilməzdir. Bizim icazəmiz olmadan, qanunsuz olaraq bizim torpaqlarımıza gəlib, burada aylarla oturub, Ermənistan kriminal xunta rejimi ilə əlbir olub, bu məscidi güya təmir elətdirir. Bizə belə təmir lazım deyil. Və heç kimi bu aldatmasın. Heç kim bu yalana uymasın. Biz yenidən bütün məscidlərimizi təmir elətdirəcəyik. Yenidən bərpa edəcəyik. Və bütün dünya görməlidir. Mənfur düşmən bizim müqəddəs məbədlərimizi nə günə salır.